Başımız sağ olsun. Köpe balasına. Dünən nə özümə gələ bilmirəm. Bu sözləri mərhum əməkdar artistin sənət yoldaşı xalq artisti Könül Xasiyeva deyib. O ailəsinə başsağlığı verib. Xalqımızın başı sağ olsun, sənətsevərlərin başı sağ olsun. Çox pis təsir elədi. Dünəndən özümə gələ bilmirəm. Hamımız bu yolun yolçusuyuq. Gənc, gözəl sənətkar idi, yaradıcı insan idi. Rəhmət diləyirəm. Körpə balasına can sağlığı arzu edirəm. Başımız sağ olsun. Qeyd eləyək ki, əməkdar artist Aygün Hümmətovanın nəşi Suraxanı rayonundakı ata evinə gətirilib. Aygün Bəylərlə vida mərasimi sabah keçiriləcək.